Space xəbərə baxırsınız. Boşanmaq ərəfəsində idilər, ancaq bu dəfə onların səhvinin qurbanı 2 yaşlı övladları olacaqdı. Bəli, paytaxtın Səbai rayonu Bayıl qəsəbəsi Yüzbəy Mürsəli küçəsində gecə saatlarında bıçaqlanma hadisəsi baş verib. Kişi qaynatasının evinə övladını görmək adı ilə gəlib və 2 yaşlı oğlunu, qaynanasını və özünü bıçaqlayıb. Ancaq xoşbəxtlikdən həkimlər az yaşlının həyatını xilas edə biliblər. Daha bir ailə münaqişəsi az qala atanı 2 yaşlı oğlunun qatilinə çevirəcəkdi. Yevla sakini 32 yaşlı Sağı Kərimov həyat yoldaşının ondan ayrılmaq istəyinə bıçaqla cavab verib. 2 yaşlı uşağın bıçaqlandığı hadisə bu mənzildə baş verib. Belə ki, Sadi Kərimov axşam saatlarında həyat yoldaşının ailəsinin yaşadığı bu mənzilə gələrək övladını görmək üçün evə daxil olur və bu zaman o üzərində gətirdiyi bıçaqla 2 yaşlı övladına 9 bıçaq və qaynanasının əlindən yaralayır və bundan sonra öz boğaz nahiyəsinə də xəsarət yetirir. Qonşuların köməkliyi ilə Sadiq Kərimovun əlindən bıçaq alınır və o polisə təslim olunur. Qonşular deyir ki, Sadiq Kərimov mənzilə daxil olduqdan sonra uşaqla təklikdə qalmaq üçün digər otağa keçib və əvvəldən planlaşdırdığı niyyətini həyata keçirmək üçün uşağa bir neçə bıçaq zərbəsi vurub. Səsə gələn qaynanası Əmin Əliyev ona mane olmaq istəsə də əlindən bıçaq zərbəsi alır. Bilməyiblər, deyib gəlib, deyib ki, şeydir, yəni uşağımı gəldi, oturur, söhbət edirdi bir ailə kimi. Hazırlaşırdılar da kirayə ev tutsunlar, qalsınlar. Yəni niyə belə elədilər, mən bilmirəm. Deyib ki, uşaqla şey eləmək istəyirəm, görüşmək istəyirəm, danışmaq istəyirəm və aparıb içəri otağa heylə olub. İçəri otaqda olub, yəni an söhbət olub. İçəri otaqda elib, nə eləyibsə? Yo, yo, çörəkən bura gəlib gedirdi belə. Qız qaynanası. Qız son zamanlar qız burdaydı. Bir yerdə yaşayırdılar. Hərdən ağlayır, özümüzə gələ bilmirik. Körpə uşaqdır. Valla mənim evdə də nəvəm var o yaşda. Mən ona əl qaldıranda özüm pis oluram. Yaralılar dərhal hadisə yerinə çağırılan təcili tibbi yardım maşını ilə kliniki tibbi mərkəzə yerləşdirilib. Hadisədən sonra hər şəxs gecə saatlarında kliniki tibbi mərkəzə yerləşdirilib. Təxminən saat 21:00 radələrində mərkəzə gətirilən 2020-ci il təvəllüdlü körpədə döş qəfəsinin açıq yarası və qolunda kəsilmiş yara diaqnozu ilə mərkəzin reanimasiya şöbəsinə yerləşdirilib və hal-hazırda da şöbədə onun müalicəsi davam etdirilir. Həyatı üçün hər hansı ciddi bir təhlükə yoxdur, vəziyyəti kafi qiymətləndirilir. Digər şəxs 1976-cı il təvəllüdlü qadında isə nisbətən yüngül yaralar, sol əlinin kəsilmiş yarası qeydə alınıb və ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Hadisəni törətməkdə şübhəli bilinən və eyni zamanda öz boğazını da kəsdiyi bildirilən şəxsə də ilkin tibbi yardım göstərdikdən sonra polis tərəfindən saxlanılıb. Uşağın dayısı Şahlar Əliyevin sözlərinə görə kürəkəni ilə bacısı bir müddət imiş ki, ayrı yaşayırmış və ailə ayrılmaq ərəfəsində olmasına baxmayaraq Sağı həyat yoldaşından boşanmamaq üçün dəfələrlə onların evinə gələrək dava edib. Ümumiyyətlə, nə işlə məşğuldur? Fəhlə tikinti dəyişdirir. Prosta indi əlinə dəyib də, indi fırana verəndə nəsə əlinə dəyib. Ananıza, yəni əli kəsilib də bir də. Amını vurmaq istəyir, yox, yəni prosta indi qabağına keçən olur. Şahların iddialarına görə, kürəkəni Sağı Kərimovun psixoloji durumu da normal vəziyyətdə olmayıb. Uşağa şiddət... Uşaq deyəndə ki, yəni şiddət olub ki, ayırmışıq da, belə bir çıxmasın. Həm yoldaşın, həm də uşağa qarşı. Problemi olduğu, hə, göz qarşı. Aylıq quranın, hə, bilim, 3-4 ay sonra, hə, bilmişik, hə, bilim. Sağı Kərimov, Səbai rayon polis idarəsinin 8-ci polis bölməsinin əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılaraq istintaqa təhvil verilib. Noyabr ayının 23-də saat 20 radələrində Səbai rayonu ərazisində Yevlax rayon sakini 1990-cı il təvəllüdlü Sagi Kərimov öz övladını, 2 yaşlı övladına və qaynanasına bıçaqla xəsarət yetirməsi ilə bağlı polis əməkdaşlarından məlumat daxil olub və şəxs dərhal saxlanılıb. Hazırda faktla bağlı Cinayət Məcəlləsinin 126-cı maddəsi ilə cinayət işi başlanılıb, istintaq hərəkətləri davam etdirilir. Rəşad Vəkiloğlu, Rafael Əliyev, Space Xəbər.